Sumqayıt Şəhər İcra Hakimiyyəti başçısı tabeliyində Sumqayıt Nəqliyyat MMZ-nin təşkilatçılığı ilə ictimai nəqliyyat sürücüləri ilə maarifləndirici söhbətlər aparılıb. Məhdud məsuliyyətli cəmiyyətin müdiri Xanlı Rüstəmov bildirib ki, tədbirin keçirilməsinin əsas məqsəd ictimai nəqliyyatda sürücü və sərnişin məsuliyyətini artırmaq, qayda qanununa riayət etmək və bununla da daha rahat və təhlükəsiz sərnişin daşımaya nail olmaq, digər mövcud problemləri aradan qaldırmaqdır. Qeyd olunub ki, şəhər ərazisində gedən abadlıq quruculuq işləri çərçivəsində nəqliyyat sistemi də təkmilləşir. Belə ki, Sumqayıtda sakinlərin mənzil başına rahat və təhlükəsiz çatdırması, gediş-gəlişi rahat təmin etmək üçün müasir tipli nəqliyyat vasitələrindən istifadə olunur. Sürücülərə yollarda diqqətli olmaq, dayanacaqlardan dayanacağa saxlamaq, təhlükəsizlik kəmərlərindən istifadə etmək, sükan arxasında telefonla danışmamaq tövsiyə olunub. Sürücülərlə maarifləndirmə işi aparılmışdır. Dayanacaqdan dayanacaq prinsipinə riayət eləsinlər. Avtobuslarda yerləşən soyucu sistemləri vaxtı-vaxtında işləsinlər. Sərnişinlərə problem yaratmasınlar. Nəzarətdə saxlanacaq ki, bu yay mövsümündə Sumqayıt şəhər əhalisinə yaxşı, yüksək səviyyədə xidmət göstərsinlər. Bir də sərnişinlərdən həmişə olduğu kimi yenə xahiş edirəm ki, dayanacaqdan dayanacaq prinsipinə riayət eləsinlər. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.